Əziz qonaqlarımız, çox hörmətli tələbələrimiz və müəllim heyətimiz, sizləri burada görməkdən çox şadıq. Hər kəsi salamlayırıq. Xoş gəlmisiniz bizim Qafqaz Universitetinə. Bildiyiniz kimi, seminar Qafqaz Universitetinin Tələbə Gəzə Təşkilatı tərəfindən təşkilatçılığı ilə həyata keçirilir. Seminarın spikeri Hüseyn Xəlilovdur, universitetimizin psixoloqu. Mən çox danışmaq istəmirəm. Elə sözü Hüseyn müəllimizə verək, seminarımıza başlasın. Buyurun Hüseyn müəllim. Hamınız xoş gəlmisiniz və hamınızı salamlayıram. Çox şərəf verdiniz, sevindirdiniz. Əlbəttə ki, bu may ayının sonları belə mövzuları dinləmək çox yaxşı olur. Çünki bahar fəsli özü ilə bir sürü müsbət və mənfi xüsusiyyətlər gətirir. Bunun da biri ən çox çətini də ağırlıqdır. İnsanda bir psixoloji ağırlıq yaranır. Bahar fəsli çox gözəldir, hər kəs sevir. Amma bunun da içində bir çətinliyi var, məşəqqəti var. Yəni çətinlik odur ki, insan istəyir ki, ən yaxşı şeyləri əldə eləsin. Amma görürsən ki, müəyyən bir yorğunluq adama imkan vermir. Belə halda psixoloji bir seminara qatılmağınız əlbəttə ki, mənə gəlir ki, müsbət bir haldır. Dəyərli bizim tələbələrimiz, qonaqlarımız, hörmətli müəllimlərimiz, gözəl şəxsiyyətlər, universitetimizdə bir daha sizi görmək bizim üçün böyük şərəfdir. Bugünkü görüşümüz, seminar mövzumuz xarakter və ruhdur. Maraqlı bir şeydir ki, yəni xarakter nədir, o zaman ruh nədir? Xarakterin yanında ruhun olması vacib şərtdirmi? Yəni, insanın bir xarakteri var, amma ruh nəyə lazım? Ruh haqqında nə deyə bilərik? Zaten insan ruhi bir varlıqdır. Əlbəttə ki, bunları iki yerə bölüb ayrı-ayrılıqda izah edəcəyik, sonra da bunun bir nəticəsindən hasıl olmağa çalışacağıq. Çox maraqlı bir mövzudur. Bu haqda çoxdan düşünürdüm, çoxdan fikirləşirdim. Amma bir imkan məqamı olmurdu. Amma indi qismət elədi Allah Teala belə bir mövzunun sizin qarşısına çıxdıq. Mövzuda əsasən nələrə diqqət eləyək, əsasən nələri özümüz üçün götürək, mənə gəlir ki, bu vacibdir. İnsan bioloji varlıq, sosial varlıq, ruhi bir varlıqdır. İnsan Allah Teala'nın yaratdığı gözəl bir varlıqdır. İnsan mükəmməl yaranmış bir varlıqdır. Yəni insan kamil yaranmış bir varlıqdır. Amma bu varlığın içində bildiyimiz kimi özünə səciyyələndirən, özünə yer tapan, bu varlığın, bu insan kainatının içində özünə bir yer tapan xarakter deyilən bir keyfiyyət də vardır. Xarakter ümumiyyətlə bizim anlayışımızda biz bilirik ki, insan yaranır Adəm Peyğəmbər əleyhissalam dövründən və bundan bu yana insanın xarakteri formalaşır. Elm inkişaf etdikdən sonra 19-cu əsrin belə götürək ilk başlanğıclarından artıq psixologiya elmi də inkişaf eləməyə başlayır və bu dövrdə artıq psixologiya elminin yarandığı bir ərəfədə birinci yarısında Platon ilk dəfə insanın psixologiyası haqqında, insanın xarakteri haqqında fikir söyləməli olur. Yəni Platonun düşüncələrinə görə insanın xarakteri var və insan xarakteri keyfiyyətlərlə bəllidir deyir. Və 19-cu əsrin, yəni birinci yarısından sonra artıq inkişaf edən psixologiya elmi və insan xarakterini haqqında yazılan bir sürü alimlər bu haqda fikirlər söyləyirlər və bunlar haqqında qısaca hərəsi haqqında fikrimi deyəcəm ki, yəni burada sizin maariflənmənizdə də bir xeyri var. Yəni insanın psixologiyası ilə bağlı bilirik, İbn Sina çox dəyərli fikirlər söyləyib. Əxlaq-ı Nasirdə yazılan Nəsrəddin Tusi böyük fikirlər söyləyib. Bununla bərabər böyük şərq alimlərin, böyük şərq toplumunun insanları insan psixologiyası ilə bağlı və xüsusilə də xarakterlə bağlı fikirlərində bir çox şeyləri açıqlamalar eləyiblər. Dəyərli bizim tələbələrimiz, biz yavaş-yavaş inşallah başlayırıq fikirlərimizi sizə açıqlamağa. Amma burada mənim sizdən bir neçə xahişim olacaq. Xahişim budur ki, arada mən sizi bura səhnəyə dəvət eləyəcəm. Dəvət eləyəndə xahiş eləm, qatılın, gəlin. Çəkinməyin. Burada siz əslində necə deyərlər, biz burada nəyə əsasən öyrənirik? Bir-birimizi öyrənirik, xarakterimizi öyrənirik, xüsusiyyətlərimizi öyrənirik. Əlbəttə deyəcəyiz, ay Hüseyin müəllim, mən öz xarakterimi bilirəm də, mən xarakterimi sən deyəndən sonra dəyişməyəcək ki, mən beləyəm. Və bir qrup insanlar deyirlər ki, insan xarakteri dəyişməzdir. Hə, ata-babadan mən belə dünyaya gəldim, atam belə olub, babam da belə olub, mən də belə xarakterliyəm. Mən bu xarakterim dəyişməyəcək. Mənim xarakterimi heç də dəyişə bilməz.
Tabii ki bu bir yanlış fikirdir. Elm gösterir ki, inkişaf gösterir ki insan xarakteri dəyişir. Amma necə dəyişir, nətər dəyişir? Deyəcəksin, ay Hüseyin müəllim, mən xarakter etibarilə çox kobud, qaba, belə bir adamam. Mən nətər dönüb yumuşaq bir melankolik ola bilərəm. Bu mümkün deyil. Amma elm göstərir, həyatımız göstərir ki, həqiqətən də insan xarakterində təzahür edən amillərdən biri də insanı inkişafa doğru aparan şey mənəvi cəhətdən, insan ruhu cəhətdən özünü nə qədər çox inkişaf etdirərsə, hadisələrlə qarşılaşdığı zaman streslər, gərginlikləri ötüb keçə bildiyi zaman, onların öhdəsindən gəldiyi zaman insanın xarakterində də bir şeylər baş verir. Nələr baş verdiğini bax biz indi sizdən görəcəyik. Təbii çox istərdim ki bu mövzuya aktiv qatılasınız. Yəni bax bu səhnəyə mən çox dəvət edəcəm uşaqları, oğlanları, qızları. Yəni rahat şəkildə fikirlərinizi söyləyin, xarakterinizi təsbit edək. Amma yenə də nəticə ondan ibarət deyil ki, xarakteri mənim Hüseyin müəllim, mənə 50 dənə seminar versən dəyişməyəcək. Bu anlayış deyil. Anlayış burada budur ki, meyar burada odur ki, sən xarakterini bilib, bu xarakterini kökünə söykənib, ruhu cəhətdən onu tənzimləyəsən. Ruh işi buradan bizə bu işdə lazım olacaq. İndi yavaş-yavaş biz bəzi şeylərə inşallah sizinlə toxunacağıq. Dəyərli bizim tələbələrimiz, qonaqlarımız, gözəl şəxsiyyətlər, burada önəm verən, önəm saxlayan məsələlərdən biri nədir? İnsan ilk növbədə ağlına rəayət eləməlidir. İnsan eyni zamanda qəlbini, səsini eşitməlidir. İnsanda ümumiyyətlə psixomatik düşüncə deyirlər. Bu psixomatik düşüncənin də əsasını təşkil edən ağıl və qəlbdir. Biraz istərdim ki, xarakter mövzusuna keçmədən əvvəl bu bizim bir zamanlar televiziya çıxışlarından alınan bir hissəni bizim yardım edən, hətta mən unutdum, azacıq qalmışdı. Bu işdə mənə çox yardım edən bizim tələbələrimiz var. Xüsusilə 5-ci kurs Sənaye Mühəndisliyi ixtisasının tələbələri Ayazdır, Bayramdır. Gəlin bir əvvəlcə onları alqışlayaq, çünki o işlər mənə çox yardım edirlər. Yəni bu seminarın belə deyək, bütün bu görəcəyiniz texniki işlərin hamısını, bütün bu hazırlanan sunum işlərini, prezentasiya işlərini hamısını onlar hazırlayıb. Maşallah, onların sinifi ümumiyyətlə mən deyərdim ki, bizim gələcəyimiz üçün dəyər verəcək bir sinifdir. İnşallah inanıram ki, düşüncələrimizdə yanılmayacağıq. Burada 1-2-3 dəqiqə bir şeyə dinləyək. Ağıl və qəlb anlayışı çox incə bir anlayışdır, həssas bir anlayışdır. Ağlın ümumiyyətlə rolu insan üçün nədir? Qəlbin rolu insan üçün nədir? Allah Teala bir insanı yaratdı, Quranda buyurur ki, biz insanı mükəmməl yaratdıq. İnsanı mükəmməl yaratmaqla nəyi Allah Teala insana buyurur? Nəyi bəyan edir? Deyir ki, yəni insan həqiqətən də mükəmməl və kamil varlıqdır. Ona görə ki, insana ağıl və şuur verildi, insana nitq verildi, danışıq verildi, insana bir qəlb verildi, insana bir içində bir cövhər verildi, bir dünya verildi. İnsan bir Allaha sığınacaq bu dünyada, bu böyük bir aləmdə bir varlıq kimi bir vəhdaniyyət verildi ki, insan bunu ilə artıq cəmiyyətə inteqrasiya edə bilsin və öz düşüncəsi ilə, ağlı ilə duyğularını nəzərə ala bilsin. Bu prinsip etibarilə gəlin biraz əvvələ toxunaq. Övlad ana bətnində inkişaf edir, yaranır, embrion halında formalaşır. Quranda buyurur Allah Teala ki, insan ananın deməli 4-cü ayından sonra, 4-cü ay 10 günündən sonra insanda, yəni uşaqda, ana bətnində artıq psixika başlayır formalaşmağa. Yəni ana bətnində embrionun 4-cü ayından sonra, 4 ay 10 gündən sonra, yəni 5-ci aya artıq qədəm qoyanda bu ayda artıq insanın psixikası formalaşır və artıq yaranmağa başlayır. Yəni bu halda insanın o ağıl dediyimiz, qəlb dediyimiz bu müqəddəs, bu gözəl qüvvələr, iki böyük qüvvə artıq başlayır orada gitməyə. Dəyərli uşaqlar, biz inşallah yavaş-yavaş keçirik prosesin özünə və burada istərdim bununla balaca bir diqqətə alaq. Əslində, insanlar düşünürlər ki, bizim elmi əsərlərimizdə yer tapdığı kimi müqəddəs kitablarımızda da insan xarakteri yer tapır.
Yəni insanlar düşünürlər ki, təkcə elmi əsərlərimizdə, dünyəvi elmi əsərlərimizdə yalnız belə deyək, elm haqqında bizə nümunələr, fikirlər söylənir. Elə deyil, həm də eyni zamanda müqəddəs kitabımızda da Allah Teala insanın xarakteri, xasiyyəti, onun qabiliyyətləri haqqında da biz insanlara mesaj verir və oxuduğunuz ayə məhz həmən müqəddəs kitabımızdandır. Və burada da düşünmək yerinə gələrdi ki, yəni yaxşı dərindən düşünsən görərik ki, həqiqətən də insan elə bir varlıqdır ki, onu məsələn kəşf elədikcə kəşf olunur, kəşf elədikcə görürsən ki, maraqlı bir şeylər çıxır. Əslində indi mən istərdim sizin düşüncələrinizi, sizin fikirlərinizlə paylaşım, çünki birazdan sizə suallar verəcəksiniz, cavablandırmağa çalışacağıq. Siz də müəyyən şey cavablandırmalısınız. Amma əslində insan həqiqətən də elə varlıqdır ki, bəzən öz yalanları ilə yaşamaq istəyir, bəzən yalanlarını həqiqət kimi görmək istəyir, bəzən xəyallarını həqiqət kimi görmək istəyir. Bəzən insan həqiqəti görüb də ondan barışmaq istəmir. Həqiqətin nə qədər acı olduğunu gördüyü zaman belə fikirləşir ki, mən belə bir həyatda yaşamaq istəmirəm, mən başqa bir həyat qurub yaşamaq istəyirəm. Əslində, həyatın həqiqətlərini görüb, o acısını, şirini görüb, ondan nümunə çıxartmaq əvəzinə, ondan bir dərs almaq əvəzinə, əksinə o acı çətinliyi görüb, ondan qaçıb asan bir həyat axtardığı zaman ondan daha böyük ağır problemlərə, bəlalara düşər ola bilir. Ona görə insan çox maraqlı bir varlıqdır, bilirsiniz, o mürəkkəb bir sinir sisteminə malikdir. 14 milyard neyron insan beynində, 20 milyarda yaxın kəşf olunur axırıncı zamanlardakı beyində neyronlar var. Yəni insanın belə bir psixikaya, həssas bir psixikaya malik olan insan bir də görürsən ki, gözləmədiyin anda elə pavarotlar edir, elə dönmələr edir ki, baxırsan ki, məsələn, necə gözəl bir adam, ağıllı, kamallı, yaxşı, hər işlərə uyğun gəlir və birdən-birə hansısa bir hadisə onun həyatında onu sarsıdır, dönür, tam əks bir istiqaməti alır və birdən-birə hər şey qarşı, necə deyərlər, üsyan eləməli olur. Amma bu nəyin səbəbi idi? Görəsən, nə ona məcbur elədi? Hansı hadisə onu belə dəyişdirdi? Bax, bunu biz araşdırırıq, amma araşdırdığımız zaman da cavabını tapmaq istəyirik. Cavabını tapanda da baxıb bəzən barışmırıq. Bax, dəyərli uşaqlar, dəyərli tələbələr, qonaqlar, biz bu haqda sizinlə indi hal-hazırda görüşürük. İnsanın xarakterinə əsasən birinci növbədə gəlin məsələlərə bənd-bənd baxaq, hissə-hissə baxaq və mən çalışsam sizi yormayım. İnsanın birinci xarakter xüsusiyyətindən səbəb irsi səbəblərdir, genetik səbəblərdir. Ümumiyyətlə, xarakter sözü, kəlamı, bu sözün əsasını təşkil edən səbəblərdən biri də irsi səbəblərdir, genetik səbəblərdir. Yəni, olur, indi deyəcək Hüseyin müəllim, mənim genetikamda, məsələn, belə bir xüsusiyyət var. Mənim atam, məsələn, deyək ki, belə musiqiçi idi, mənim babam belə gözəl saz çalan idi və yaxud da mənim, deyək ki, babam gözəl rəssam idi. Bu, təbii ki, sənin genetikanda var və o deməkdir ki, sən indi mütləq saz çalacaqsan, rəssamlıq edəcəksən, ya mahnı oxuyacaqsan. Sən də yox, sənin də eyvat, o biri qardaşın, ya kiçik bir bacın bunu eləyə bilər. Genetika elə bir sahədir ki, mənim sahəm deyil və o mən sahə haqqında bir şey danışmağa haqqım yox. Sadəcə bildiklərimi sizinlə paylaşıram ki, genetikanın dərinliklərindən biri də psixoloji cəhətdən insan o gensiz, təbii ki, genetika insanlar nə verir? Bir təkamülə, evolyusiya yaradır, insanda bir təkamül yaradır ki, insan cəmiyyətə qatıldığı zaman genindəki olan dəyərləri həyata gətirə bilsin, müsbət dəyərləri. Burada irsi səbəblər dediyimiz zaman, məsələn, bəzən insanlar hər şeyi genin üstünə atır. Məsələn, bəzən çox, biz dünənlərdə bir maraqlı bir bizim görüşümüz vardı, bizim dəyərli müəllimlərimizdən biri də o belə bir fikir söylədi, çox xoşuma gəldi. Deyir ki, bəzən insanlardır, hər şeyi genin üstünə atır. Məsələn, deyir ki, tənbəllik məsələn deyək, tənbəllik, mənim genimdə var da tənbəllik, demək mən tənbəl olmalıyam. Məsələn, mənim genimdə var babam oğru olur, mən oğru olmalıyam. Məsələn, bunu belə yanaşmayaq. Düzdür, öz kökü üstünə bitər, doğrudur, həqiqətdir. Amma bu hansı anlayışla başa düşməliyik biz bunu, bilirsinizmi, dəyərli uşaqlar? Biz bunu müsbət anlayışla başa düşməyə çalışmalıyıq. Yəni, müsbət mənaya gətirməliyik. Yəni, mən deyək ki, mənim babam və atam məsələn tənbəl olub, iş görməyib, mən də tənbələm, oradan gəlib, bunu onun üstünə atmağımızın heç bir şeyi yox. Sadəcə biz burada nəyi əldə eləməliyik? Yəni, sadəcə hər şey onun üzərinə atmamalıyıq. Sadəcə oradan yaxşı şeylər haqqında fikirləşməliyik. İnsan həmişə inteqrasiya edir, insan həmişə cəmiyyətə inkişafa doğru getmək istəyir. Burada səbəblərdən biri də əqli və məntiqi səbəblərdir, dəyərli uşaqlar. Yəni,
insanın xarakterində formalaşdırmana səbəb göstərən amillər məntiqdir, zəkadır. İnsanın məntiqi zəkası, insanın məntiqi düşüncəsi, onun əqli keyfiyyətləri, onun xüsusilə xarakterin formalaşmasına təsir göstərir. Gəlin bir balaca haşiyə çıxaq, biraz dincələsiniz. Məsələn, görürsən ki, uşaq 14 yaşına gəlir, oğlan uşağını götürək, məsələn. Məsələn, oğlan uşaqlarda inkişaf dövrləri başlayır, deyək, 11 yaşından məsələn sonra. 11 yaşından sonra uşaq gəlir 14-16. Bu yaş dövründə uşağın xarakteri formalaşmayıb. Bu uşağın xarakterində bir formalaşma baş vermədiyi zaman nə baş verəcək? Demək ki, o uşaq ali məktəbə gələndə, məsələn, baxıb görürsən ki, uşaq kimidir. Məsələn, elementar bir nümunəyə götürüm. Biz universitet müəllimiyik, siz də universitet tələbəsiz. Auditoriyaya girirsən, tələbəyə bir seminar verirsən, bir tapşırıq verirsən ki, bu seminarı sən hazırla. Bir də görürsən ki, maşallah, boy, buxun, nə boyda. Məsələn, baxırsan, gözəllik, yaraşıq, nə qədər gözəl, amma bir dənə işin öhdəsindən gələ bilmir. Niyə görə? Xarakter formalaşmıyor. Yəni, mənə bir dənə alınmaz məndə. Mən inanmıram, məndə alınar. Mənə verim, deməlim, nə olar? O birisine verim. Xarakter formalaşmıyor. Yəni, bu xarakteri orta məktəbdə formalaşmalıydı. Yəni, 16, 14, 11, 16 yaş dövründə valideyn, cəmiyyət, məktəb onun xarakterin formalaşmasına təkan verməliydi. Formalaşmayıbsa, o gəlir ali məktəbə və yaxud da müəssisəyə. İndi ali məktəbdə, universitetdə oxuyur, baxırsan, 4-cü kurs tələbəsidir. Mənim, nə olaraq, qurban ol, mənə vermədən mənim, mən bacarmarım, mənə qurquzmayın, formalaşmayıb. Mən yəni qutara biləcəm bu universiteti, mən işləyə biləcəm mənim, xarakter formalaşmayıb. Yəni, bu formalaşmalar bəzən bizi çaşdırır, sizi də çaşdırır. Bu niyə belə uşaq kimidir? Bu niyə belə bitərdir, belə dəngəsizdir, belə qəribə bir şey var. Bu, xarakterdəndir. İndi, dəyərli uşaqlar, xarakterin formalaşmasında əqli, məntiqi zəkanın rolu böyükdür. Ona görə ki, insan məntiqi cəhətdən xarakterinə təsir eləməlidir. Məsələn, tutalım, mənim xarakterimdə var bir qabalıq. Məsələn, tutalım ki, sinifə girəndə və sinifdən çıxanda qapını tak, açdım, girdim. Qabağa baxmadım, qabağımda deyil bir xanım əyləşib, orada özünə bir qrim eləyir, bilmədim, stula dərdim, gözükü düşdü, sındı. Başladı nə hadisə? Sənə qarşı güc. Bu nə idi? Səndəki bu xarakterindəki deyək, səndən sıçrayan bir müvazinətsiz hərəkət. Bu nədən yaranır? Sənin bu xarakterindən mi yaranır, yoxsa sənin emosional halətindən yaranır? Biz indi buna toxunacağıq. Amma istərdim uşaqlar bir-bir danışıram ki, bunları biri-birinə qarışdırıb evə gedəndə evinizdə hakül salmayasınız ki, səndə xarakterin belədir, səndə xarakter. Sonra bütün millət öglər gələr, bura görsəyməyəm, sən cəmatın beyni neynədin? Xarakterin xüsusiyyətində iki cəhət var. Emosional cəhət, bir də əqli cəhət. Emosional cəhət xarakterə nə qədər təsir edir? Mən çalışdım biraz o qədər rahat danışım ki, siz bunu tam mənimsəyə biləsiniz. Emosional cəhət budur, yəni emosional biz qarşıda görəcəyik. Emosional cəhətin xarakterə təsiri var, bəli. Məsələn, mən bir şeir deyirəm, məsələn, şəhidlərimizlə bağlı emosiyalarla deyirəm, obrazla deyirəm. Elə deyirəm, qarşı tərəf təsirlənir bunlar. Bu çox gözəl bir şeydir, yerində olan bir şeydir. Mən bir saz alıram, çalıram emosiyana. Bu mənim xarakterimə təsiri göstərir və mən başlayıram onu gözəl-gözəl belə, necə deyirlər, o sazı dilləndirməyə, danışdırmağa. Bu mənim xarakterimdən gəlir. Amma bir də var ki, yerli-yersiz mənim xarakterimdə emosional xüsusiyyətlər. Məsələn, mısmırığımı sallayaram belə. Nə olur? Nə baş verir? Bu nədən yaranır? Mənim emosional sifətimin cizgilərindən. Mənim xarakterim nə baş verdi? Nə oldu? Sən xətrinə kimdə idi? Məsələn, adətən nişanlı olanlar arasında olur, baş verir qızlar arasında. Görürsən, adi bir mesajı gec verdi, qız sallayır başı yarım saat. Yazılı olan pir kimi fırlanır başına. Yəni, bu nədən yaranır? Emosional halətdən. Emosional xüsusiyyət. Bunu nə eləmək lazım? Tənzimləmək lazım. Sonra bu vərdişə keçir. Bizim ən böyük problemimiz odur ki, bizə vaxtında deməyəndə, problemi vaxtında deməyəndə biz onu vərdişə çeviririk. İzah elə bilirəmmi? Məsələn, bunu vaxtında gəldinən ki, ay İlqar, bunu gəl başa dönüm, belə eləmə də, bu doğru deyil. Bunu demək lazımdır zamanında. Demirsən, deyirsən, ay, deyərəm də xətrinə deyərəm, qəlbini sındıraram. Yox, deməyim. Onda onu həqiqət bilir, vərdişə çevirir, hər zaman mısmırıqlı gəlsin. Elə bir ki, doğrudur. O uşaqlar, məsələn, üzr istəyirəm, 6 yaşında ona stinker salıb verməyəndə, top almayanda, burnunu salır aşağı, heç kimlə danışmır. Valideyn həmən onu gedir eləyir və uşaq onu həqiqət bilir. Bilir ki, belə eləyəndə o üçün alacaqlar. İndi o sizin də bəzilərinizdə var, görürsən ki,
İndi müəllimdir də sənə 10 puan artırmadı, qaldın 49-da məsələn. Artırmadı. Sən mısmırğı salla bütün günü burnunu salla, onun xeyri yoxdur. Müəllim nəyinə lazım? Müəllim heç əhəmiyyəti yox. Sən onun depressiyasındasan, yoxsa nə bilim ruh düşkünündəsən. Ona heç bir əhəmiyyəti yoxdur. Amma sən özün fikirləşməlisən ki, onun öhdəsindən gəlməliyəm. Dəyərli uşaqlar, əqli dediyim məntiq odur ki, insan məntiqlə xarakterini analiz eləməlidir. Keyfiyyətlərinə baxmalıdır. Mənim xarakterimdə hansı mənfi xüsusiyyətlər var? Mən indi az qalıb, 3-4 dəqiqədən sonra sizinlə belə bir interaktiv bir şey eləyəcəm. Bax, indi bunun üstündən istəyirdim, durum bir qədər və sonra belə bir maraqlı şeyə keçək. Sosial səbəblərin insanın xarakterin xüsusiyyətlərinə nə kimi təsiri ola bilər, məsələn? Təbii, bir xarakter var ki, qalın xarakterdir, tatlı kimidir belə. Belə qalın, dan vurursan səs çıxır. Bir də var ki, xarakter yumuşaqdır, yumuşaq. Görürsən, səs, öz-özünə səs verir. Bir var, məsələn, mənim xarakterim deyək ki, itilənməyib, ütülənməyib, düzəlməyib. Mən cəmiyyət içində çıxdığım zaman, qohum əqrəbə içində getdiyim zaman, universitet həyatında oxuduğum zaman, baxıb görürsünüz ki, insanlar qaçır məndən. Məsələn, bir də onu çağırıb, o gəlməsin. Baxama gəlsin, mənim adımla o gəlməsin. Yox, gəlməsin. Niyə görə deyil? O xarakterini o qədər gəlişdirməyib ki, artıq insanlar ondan qaçır. Amma əslində o insanlar doğru eləmir. Onun xarakterin formalaşmasına heç olmasa kömək eləmirlər. Amma eləmək lazım. İndi baxın, sosial səbəblər var, bir də asosial səbəblər var. İnsan ümumiyyətlə, psixologiyada bizim alimlərimiz, məsələn, böyük alimlər göstərirlər, xüsusilə bu işdə dəyərli bizim tələbələrimiz, qonaqlarımız, Carl Gustav Jung deyilən bir alim var. Jung nəzəriyyəsində araşdırılan əsas spektrlərdən biri də insanda ekstraversiyadır, bir də introversiyadır. Yəni, bu iki kəlmə sözdür, bunu sonra qarşıda izah edəcəm. Yəni, Jung nəzəriyyəsində də var ki, insanlar tiplər olaraq ekstravertik ola bilir, bir də introvertik ola bilir. Nə deməkdir? Başa salacağım birazdan. Və bu bir problem də var ki, məsələn, Erich Fromm deyilən bir alim də var. O Erich Fromm insanların sosial fəaliyyətlərinin, sosial keyfiyyətlərinin, sosial zəkasının inkişafına təsir göstərən amillərlə bağlı əsərlər yazır. Erich Fromm'un nəzəriyyəsində göstərilir ki, xüsusilə məsələn, insanlar müəyyən tiplərə bölünürlər. Məsələn, tutalım ki, biz dediyimiz kimi, sosial dediyimiz kimi, asosial tiplər də çoxdur. Məsələn, asosial tiplərdən birincisi çətin adamlardır. Çətin. Məsələn, baxırsan ki, bunun xarakteri çox çətindir. Allah, mən bu adamla bacarmam. Necə çətin adamdır, necə çətin uşaqdır. Amma sən niyə beləsən? Qaşların yığır mimikasında, Allah, sən bunu bıcaqlayırsan, barla basırsan, mənim balam, niyə bir sakitləş, nə olub? Çətin bir xarakter, çətin xarakterindəki o qəribə bir xüsusiyyətlər. Təbii genin rolu var. Amma bu uşaq indi axı burada niyə bunu elir? Yeridir mi bunu eləməyin? Bu çətin xarakter. Çətin tiplərlə bağlı qruplar var, onlardan bir neçəsini sadalayacağım. Məsələn, yaramaz uşaqlar var, boykotçu uşaqlar var, kölgə olan uşaqlar var, ondan sonra asılı uşaqlar var. Asılı uşaqlar nə uşaqlardır? Yəni, asılıdırlar. Nədən asılıdırlar? Məsələn, baxır ki, tutalım, ayaz sabah piknika gedirmə, mən də gedirəm. Məsələn, deyən ki, İlqar oradadırsa, yox, mən getmirəm. O asılıdır, asılı. Məsələn, evdə tutalım ki, uşaqlar, ata-ana yığır uşaqlar, gider toya, xalası uşağının toyuna gedir. Məsələn, ad gününə gedir, həm qonaq gedir. Uşaqlar yığılırlar, gedirlər, o bir uşaq getirmir. Niyə getirmirsən? İstəmirəm. Niyə istəmirsən? Sən o günləri ona aparmışdın, mən aparmamışdım, mən də getmirəm. Bu tip uşaqların çətin uşaqlar kimi adlandırılır. Bu sosial səbəblərin, indi gəlin görək, təsiri nədir insanın xarakterinə? Burada çox şey var. Baxın, bizim universitetimizdə bildiyiniz kimi sosial fəaliyyətlər var. Bir 20-25 bilmirəm, yalan danışaram, klublar var. Bu klublar universitetlər təşkil edir. Nə üçün edirlər? Əslində bu klubların sizə verdiyi təsir nədir? Burada dərin bir, mən deyərdim, əslində o klubların özü bir akademiyadır. Həqiqətən deyirəm. Universitetlərdə yaranan fəaliyyətlər, sosial fəaliyyətlər, klubların, dərnəklərin fəaliyyəti bir insan üçün akademik bilik qazanmağa əməli baş bir yerdir. Ona görə ki, bu fəaliyyətlər zamanı insan nə olur? O sosial fəaliyyətlərdə aktivləşir. İnsanda bir inkişaf yaranır, egosu azalır. Məsələn, tutan bir ego var. Gəlir, əvvəlcə məsələn fikir vermişsiniz. Kluba gələn uşaqlar ilk dəfə universitetdə bir kluba qatılacaq. Məsələn, gəlir bu qaydada.
Baxır 3-4 nəfər var orada, yığılıblar məsələn, baxır, bəyənmədi onları, çıxdı, getdi. 3-cü dəfə yerdən o xahiş edər ki, sən də gəl qatıl, 2 dəfə gəlir, gəlirəm, amma sizə görə gələm də, bax. Bax, bu ego, amma birazdan, bir aydan sonra, bir ildən sonra baxırsan ki, peşman olur, deyir, niyə mən elədim, uşaqların qəlbini qırdım. Bax, bu xarakter odur ki, qatılır klublara, klubdakı uşaqlar da bilirsiniz də, hərəsinin tam 20 dənə klubunda bir uşaq varsa, 20'si də bilirsiniz də, maşallah, belə startda olan adamlar da, enerjili, danışan. Sən də onların içindən girirsən, belə öz düşürsən, aydan onları bacarmaq, onlar çox bilirlidir, çox zəkalıdır, onlar kim ola bilmərəm, başlasan özünü qorxutmağa. Əslində, qorxutmamalısan, burada kompleksləri aradan götürməyə səy göstərməlisən, çalışmalısan. Bu klubların, məsələn, insanın xarakterinə də böyük təsiri var. Bəzən görürsən ki, valideyn də uşaq istəyir, musiqiyə geçsin, skrivə geçsin, radio, nə bilim bu, müəyyən bir şeylə çıxış eləsin, valideyn görürsən, otur uşağı, nöyle bax. Dədənin baban elə gitar açalım sənin. Və bu şəkildə onu tuzdurur aşağı. Və bu da uşağa necə təsir eləyir? Uşaqdakı həvəs sönür. Amma elə uşaqda var ki, dirəşir, gedəcəm və salam. Bacarır, ayaqlarını ki başına qoyur, gedəcəm, gedir. Məsələn, olur ya oğlanlar bəzən valideynlər sənə o qıza almayacam. Alacaqsan, almayacam. Alacaqsan. Dirəşir, gedir, o qızı alır. Amma sonra nə olur Allah bilir. Dəyərli uşaqlar, biz yavaş-yavaş gəlirik, indi içəridə çox şeylər görəcəksiniz. Burada insanın ən başlıca cəhət xarakterdə ruhi səbəblərdir. Bax, bu ruhi səbəblər haqqında qarşıda çox şey görəcəyik. Amma ruhi səbəb deyəndə nə anlama gəlirik? Ruhi səbəb insanın mənəviyyatını formaya salan, qəlbə salan bir şeydir. Ola bilir, mənim, məsələn, tutalım ki, insan xarakter etibarilə dəyimə düşərdir. Xarakter etibarilə mısmırıq sallayandır, burnun sallayandır, küsəndir. Xarakter etibarilə kaprizlidir. Məsələn, xarakter etibarilə bir çox mənfi vərdişləri özünə yığıb, doldurub mənfi vərdişlərlə. Amma onu ruhi cəhətdən təsir eləmək. İndi bəyanlar cümləmin əvvəldə başlayanda dedim ya, məsələn, insan var ki, deyil, mənim xarakterim heç kim dəyişməz, mən beləyəm, belə deyəcəm, qəbrə də belə gedəcəm. Amma ruhi cəhətdən insan xarakteri dəyişir. Məsələn, necə dəyişir ruhi cəhətdən? Bir müvazinət alır. Sonra öz-özlə başa düşür ki, ay Allah, gör, mən niyə yerə belə pis işlər gördüm, insanın xətrinə dəydim, belə uyğunsuz hərəkətlər elədim, nə idi bunun səbəb, niyə görə mən bunu elədim? Bax, bu ruhi cəhətdən, bizim də böyük dəyirmanımız ruhi cəhətdən insanı müalicə eləməkdir. Yəni, psixologların bu günləri qarşıda ən başlıca cəhətdə insanın üçün odur ki, dünyada, Avropada, istər Türkiyədə, istər Azərbaycanda da bugün artıq bu formalaşmaqdadır. İnsanların psixoloji cəhətdən xarakterinə təsir eləmək bilavasitə ruhdur. Bilavasitə, bunu mən açıq şəkildə deyirəm sizə ki, bunu biləsiniz. Ruhi cəhətdən insan xarakterinə təsir eləyə bilər. Amma necə? DJ Hüseyin müəllim, necə? Nətər? Ruh, mənim xarakterim yaxşı elə, beləmi? Yox, ruhi cəhətdən odur ki, sənin, məsələn, bir gözəl bir kitab alıb oxumağın, mədəni bir şəkildə əyləşməyin, qəşəng sosial fəaliyyətlərlə bağlı kitablar, psixoloji kitablar, gözəl əsərlər, böyük tarixi əsərlər, maraqlı bir şeylər, maariflənməklə ruhunu insan inkişaf etdirər. Bir əlini açıb Allaha bir ürəkdən bir dua eləmək, nə qədər insanın ruhu vasitəsilə xarakterinə təsir göstərəcək. Əslində, xarakterin yanında bir şey də var, o şeyin adı adlanır iman. İnsan bununla, bütün o təsirlərini göstərə bilir xarakterinə. İndi, əlbət ki, insan burada əyləşən, məsələn, deyə bir 100 adam, məsələn, deyə əyləşibsə, 100 dənə xarakter var deyə bilərik. Var deyə bilərik. Çünki hərə özünə görə bir gözəlliyi seçir. Bu dəqiqə, məsələn, bizim qarşımızda, məsələn, rəngli qələmlər düzsək, ağ, qara, sarı, qırmızı, yaşıl, hər cür rəng qələm qursaq, düzsək buna, hərəniz gəlib bir rəng seçəcəksiniz. Çünki o, sizin xarakterinizdən gələn, içinizdən gələn bir duyğudur. Dəyərli uşaqlar, bax, insan xarakterinə təsir eləməkdə bilavasitə ruhi cəhətdən təsir edir. Amma necə? İnsan ruhi cəhətdən necə təsir edə bilər? Çəkilə bilər bir otağa. Otura bilər bir otaqda. 15 dəqiqə, yarım saat, 30 dəqiqə, çox yox. Özü ilə bir fikirləşər. Baxar ki, ona mane olan nədir? İnsanlarla münasibətlərini zəiflədən, insanlara mənfi təsir göstərməkdə səbəb nədir? Bunu özü ilə bir hesabat eləsə, bu onun ruhi cəhətdən xarakterinə təsir etmiş kimi ola bilir.
Bax, bu çox önəmlidir, qiymətli uşaqlar. Və bir də burada emosional səbəblərdir ki, xarakterə təsir göstərir. Məsələn, tutalım ki, emosional səbəb nədir? Emosional səbəb insanın emosional zəkasıdır. Emosional zəka iki hissədən ibarətdir. Astenik və stenik zəka növləridir. Yəni, insanın emosional zəkası, emosional təsiri nə deməkdir? Emosional. Nə deməkdir bu? Bəzən buna duyğusal da deyirlər. Emosiya nə deməkdir? Emosiya insanın Allah Teala bir mərkəz olaraq verib. Emosiya o deməkdir ki, yəni sən təsirlənərkən, bir şeydən təsirlənərkən, məsələn, tutalım ki, biri gəlir deyir ki, uşaqlar, bilirsiniz nə olub? Nə olub? Məsələn, Lalə portmanatını itirib. Ayda, necə olub itirib? Harada itirib? Necə itirib? Görən olub? Hərə bir sual verir. Amma digər adamlar neyinir? İtib, nə olsun? Sakit baxır. Amma desək ki, Lalə itib, həmən şey, hamıca, Lalə itib, Lalə, amma o birisi desək, itib də. Taparlar, polisə verin, şəklini verin, tapsınlar. Öyle deyən, elə də deyəcək, emosional təsir. Məsələn, bəzən biz emosiyalarımızı qoruya bilmirik. Bizim ən bir problemimiz budur, dəyərli uşaqlar. Həqiqətən. Bu haqda biz incə bir nöqtəyə toxunuram, həssas bir nöqtədir. Emosiyalarımız bəzən xəstə olur, onu bilirsinizmi? Biz bəzən öz emosiyalarımızı xəstələndiririk. Həqiqətən deyirəm. Emosiyaları xəstə olan adamlar bilirsiniz bu dəqiqə nə qədər var. İndi desəm deyəcək, Hüseyin mənim deməyin, aman, demək mən də xəstəyəm. Emosiyaları xəstə olan adamlar kimlərdir deyək? Məsələn, necə olur xəstələnir insanın emosiyası? Xəstələnmək dəlilik xəstəsi kimi deyil, elə başa düşün. Məsələn, tutalım ki, evdə əgər dava talaş, qırğın qiyamət varsa, onu evdə uşaq görürsə, emosiyalar artıq nə oldu? Oyandı və nə oldu? Problemə çevrildi. Buyur, bir. İkinci, məsələn, qonşular arasında dava düşürsə, bir qiyamət baş verirsə, bir hadisə olursa, üzr istəyirəm, 5-7 mərtəbəli söyüşlər söyülürsə, bu zaman nə baş verir? Emosiyalar oyanır. Emosiya. İnsan hər zaman psixoda olur. Məsələn, mən bir dəfə şahid olmuşam, bir liseydə mən işləyəndə, birinci siniflərlə bir test edirdim. Bir uşaq, oğlan uşaq qarşımda belə oturmuşdu. Mən vərəqi beləçindən ona uzadanda, o belilədi. Ürəyim ağrıdı ki, bu uşaq niyə belədi? Deyirəm, nə oldu sənə? Sən niyə belədin? Qorxdun, mən elə bildim, deyirsən, məni döyəcəksin. Axı, mən sən niyə döyməsən? Vərəq deyirəm. Bu uşaq niyə belədi? Evdə o qədər valideyn döyüb başına ki, hər şey ona, emosiyalar xəstələnir. İndi, emosional zəka dedik, xarakterə təsir eləyəndə necə təsir eləyəcək? İndi deyəcəm, biraz da səbir olun. Emosiyalar xəstə. Məsələn, görürsən ki, bəzən insanlar otururlar uzun uzadı, baxırlar bu seriallara. O ağlayır, sən də ağlayırsan. O ağlayır, sən də ağlayırsan. Sonra gedirsən hamamda yarım saat orada ağlayırsan. Sərsin gəlirsən, bunu rəfiqənə danışırsan, orada da yenə ağlayırsan. Emosiya xəstələnir. Məsələn, bəzən görürsən ki, bu nəyə gətirir, çıxardır? Səndəki o duyğusal zəkanı ifrat dərəcəsinə gətirir. Allah Teala bu emosiyaları verir ki, biz gülək, danışaq, bir-birimizə xoş sözlər deyək, nədən narazı olduqsa onu mimikimizdə bildirək, daha bunu bu vəziyyətə gətirməyək. Uzun sürən xəstəliklərdən biri də seriallardır, bilirsiniz. Məsələn, bu deyən ki, indi mən düzdür, baxanlar var, üzr istəyirəm, pis başa düşməyin, demirsən mənim əleyhinə danışır, yox. Məsələn, deyək, bu kinolar gedir, Pusu filmi gedir, nə bilim, o digər filmlər gedir, başqa bir filmlər gedir, baxanlar var. Fikir verirsiniz, o filmlərə baxandan sonra, məsələn, insanlar auditoriyada necə gəzirlər, koridorda necə gəzirlər, həyatda necə gəzirlər. Ham verəm. Bu yaxşıdır, pisdir, bu yaxşıdır. Sən necə varsan, özünə təqdim eləməlisən. Məsələn, abi görürsən, sən onu çağırırsan ki, gəl, nə bilim, nəysə apar, nəysə çıxış elə, dərsi izah elə. Görürsən ki, Polad ələmdə arşimi gəlirsə ələmdə arşır. Hətta pencəyin elə giyinir, açır yaxasını. Bu bir filmdir, bu bir nümunədir. Amma bu o demək deyil ki, sən onu copy-paste eləyəsən. İndi, dəyərli uşaqlar, bizim problemimiz nədir? Emosiyalarımızı sağaltmaq necə olacaq? Necə söyləməyəm? Ondan emosiyaları sağaldaq. Emosiyaları sağaltmaq elə bilirsiniz, asandırmı? Emosiyanı sağaltmaq üçün gərəksən, neynəyəsən? Təfəkkürünlə düşünəsən. Təfəkkürlə onu əldə eləyəsən ki, mən neynirəm?
Mən buna baxan yerində yolcu gedib bir kitab oxuyardım, bir hava alardım, bir dincələrdim, bir insana bir kömək eləyərdim. Yəni, insan bir filmə baxa bilər, təbii. İnsanlıq, baxırıq, filmdir, verilir, milyard insanlar baxır, baxa bilərsən, amma onun xəstəsi olmamalısan. Sən onun xəstəsi olmamalısan. Əslində bunlar hamısı nədir? Çəkicilik xarakteri daşıyır. Çəkici. Səni özünə çəkir və səni ora bağlayır və sən dura bilmirsən. Orada uşaq ağlayır, qışqırır, acından ölüb, ana hələ baxır, ha qoy baxın da. Bu var. Mən bunun, yəni, yendirəm, emosiyalarımız xəstədir. İndi buradan evə gedəndə fikirləşəcəksiniz ki, Allah, Hüseyin müəllim dedi, mənim emosiyam xəstədir, yəni. Sənin emosiyanın xəstə olub, xəstə olmaması dəlilik xəstəsi kimi hesab olunmur. Bu o deməkdir ki, yəni sənin emosiyaların həssaslığı artıb, o deməkdir. Başlaya bilirəm uşaqlar, bir də sən başa düşərsin məni. Onun həssaslığı artıb, onun həssaslığından azaltman lazım. Necə azaldacaqsan? Baxmamaq şərtdir, söndür, get başqa işlə məşğul ol. Get xeyirxah bir iş gör, kitab oxu, nə bilim başqa bir şeylər, maraqlı bir iş gör. Amma söndür, bunu söndür. Söndürə bilərsənmi? Tamam, buradan bir dənə bir aralıq verək, dinləyək. O anlar, qızlar, xanımlar, fərqlərlə hansı üzrəni istəyir, qaldıraq. Kim, məsələn, açıq deyək, seriallara baxır, məsələn, qısaca, xanımlardan. Hə, xanım, buyurun, adınız nədir? Angelika, hansı filmlərə daha çox baxırsınız? Bəli, mikrofon zəhmət olması. Amma zəhmət olması, qalxın siz görsünlər. Biraz sürətləndirək. Adını Fərxan qoydum. Hə, axıra qədər baxırsınız. Hə, təhsil alırsınız da universitetdən. Hə, amma imtahanlar, dadlar, dərslər, problemlər, bunlar düşünür, ancaq baxmaq. Amma oradan bir şey özü üçün götürürsünüz. Bəli, yəni mən onlara başqa tərəfdən baxıram, yəni belə deyək də. Yəni, onlar da əgər səhv edirsin, onu həyatda çalışam etməyəm. Yəni, hər hansı bir adım səhvli suallarda mən çalışam, mən bu səhv təkrar etməyəm. O tərəfdən baxıram. Hə. Amma siz ona baxmadan bilərdinizmi başqa cür səhvi necə eləməmək olar? Baxmadan. Məncə Bilərdiniz. Demək, o baxmağınız sizdə nə yaradır? Sizdə elə bir ki, sizin öz güvəninizi biraz azaldır. Siz ona baxırsınız, baxdığınız zaman da ona görə dəyərləndirirsiniz. Amma siz bunu reallıqlara görə dəyərləndirməlisiniz. Yəni, o baxdığınız həyatın ona olan o coğrafi baxışı, etnosu, ora olan psixologiyası, bizə görə psixologiyamızda fərqlər var, o kültürlər var. O kültürlər insanın şuuruna, məsələn, biraz təsir edir. Sadəcə demək istəyirəm, baxmaq olar, amma baxdığın zaman onun təsirində qalmamalısan. Aydınmı? Təsirində qalmamalısan. Təşəkkür edirəm xanım. Dəyərli uşaqlar, son bir cümləni işlədirəm bu barədə. Emosional zəkanızın təsiri budur ki, sən bəzən görürsən ki, qeyri-ixtiyarı olaraq özün özünlə, məsələn, barışa bilmirsən, özün özünlə küsürsən, özün özünlə nifrət edirsən, özün özündən çirkinirsən, özün özünə qarğış edirsən, özün özünü öldürmək istəyirsən, özün özünü görmək belə istəmirsən, güzgəyə baxanda deyirsən ki, özümü bizi görməyim. Bax, bu emosional zəkanı zəiflətmək, xəstələndirmək demək. İnsan o qədər gözəl varlıqdır ki, hər zaman o gözəlliyinə baxıb şükür eləməlidir. Bunu bu tərzdə eləməməlidir. Biz qarşıya gəlirik inşallah. Hə, sizin hamınızın sevdiyiniz bir mövzu. Bu da bürclər. İndi burada yaxşı bir tartışma olacaq, mənim də xoşum gəlir ondan. Biz Ayazla hazırlayanda, Ayaz dedim, Ayaz burada, aləm qarşılayacaq bir-birinə. İndi görək nə olur. Burada bəzən insanlar görürsən ki, deyirlər, ay Hüseyin müəllim, bilirsən, bu sualı hamımız verirsiniz və hamı da eşitirik. Bəzən görürsənlər, Hüseyin müəllim, bürclər, mən bürclərlə ailə qurmaq istəyirəm. Buna necə baxırsınız? Bəzən deyir ki, mənim bürcüm də xarakterimi, bir dəfə çox olur mənim təcrübəmdə, tələbə gəlir, oturur, söhbət edirik, bir insan əyləşir, söhbət edirik. Hüseyin müəllim, sən mən bürcümü dedi, nə hamısını, oxumuşdum bürcümü. Amma həqiqətən də oxumamışdım, sadəcə mən fikirlərimi söyləyirdim.
Bir başqası gəlir, məsələn, deyir ki, Hüseyin, sən elə bürcümü oxudu, mən bürcümü. Baxıram ki, insanlar bürclərini maşallah Elməddin müəllim yaxşı bilirlər. İnsanlar bürclərini oxuyurlar, araşdırırlar, çox gözəl bir şey. Mən əksinə bunu sevinirəm. Amma bürclər ümumiyyətlə bizim baxışımızda bürclərlə hərəkət eləmək olarmı? Mən məsələn bir ailənə bir dəfə olmuşdum, çağırmışlar məni, problem olmuşdu. Bəyin problemi idi əslində, bəy problemi yaşamışdı. Deməli, geyinib, kecinib, qəşəng, oyan, buyan. Oyanan hansısa onun bir münəccim dostu var, bilmirəm kimdir, zəng gelir ki, qəti bayra çıxma, bugün sənin bayra çıxan günün deyil. Təsəvvür, toy, millətə 300 dənə paket paylanıb, millət gözləyir. Bunda öz münəccim dostu var, psixologu var. O da ona deyir ki, qəti çıxma, çıxsan, yaxşı ilə qarşılaşmayacaqsan. Deyir, nətər çıxmayayım ki, mən axı toyumdur. Şey elədir, iptal elədir, olmasın. Hələ toy deyir bu. İndi oğlan 3 gün toydan sonra ağır bir problem yaşayır, depressiv dəvət edirlər. Mən gedirəm uşaqdan görüşürəm. Bu oğlan, bala, nə olur? Mənə belə dedi ki, toyum günü çıxma, bir şeylər olacaq. Çıxmadım. Amma baxdım, gördüm, toyum günü olsaydı daha yaxşı olardı. İndi daha bir şeylər oldu. Toy, bu insan bürclərlə oturub durduğuna görə, bürcləri özünə yaxınlaşdırdığına görə və bir insanın da ona belə psixi təsirlər göstərməsi ucbatından insan artıq nə olur? Emosiyalarını buna inandırır. İndi bu məsələ çox maraqlıdır. Bu haqda biz danışacağıq qısaca. Bürclər insana təsiri varmı? Təbii, bürclərin insan psixikasına, xüsusiyyətinə təsiri var. Amma bürcləri Allah Teala müqəddəs kitabda da yazır, Bürc surəsi. Bürcləri sizin üçün göy üzündə düzlük deyir Allah Teala. Amma bürclər var, haqdır. İnsan o bürcün altında doğulur. Yoxsa o bürc insan doğulandan sonra meydana gəlir. Anlayışı astroloji bir anlayışdır. Amma bürclərlə oturub durmaq, bürclərlə evlənmək, bürclərlə hərəkət eləmək, bürclərlə vəzifəyə gəlmək, karyera eləmək doğrudur mu yoxsa yox? Kim deyər? Məsələn, xanım, buyurun, deyin görüm, adınız nədir? Bəli. Zəhmət olmasa, mikrofonu verərsin Akif Bey onun. Çox sağ olun. Bu dəqiqə xanım desin. İzah eləyəcəm, darıqma. Sən heç narahat olma. İzah eləyəcək, İndi siz əyləşin, biz sizə deyək, bürclərin insana təsiri var, yoxdur. Bürclərin insana, ruhuna bir təsiri var. Çünki bu düzülüb, var. Amma bürclərin insan ideologiyasında, insan xarakterində təsir olduğu kimi ideologiyasında necə? İnsan onu ideoloji cəhətdən yaxınlaşdırmamalıdır. Məsələn, bəyələr tələbə deyir ki, Hüseyin, mənim bürclərlə insan necə evlənə bilər? Elementar bir şey var. Bəzi insanlar bürclərlə ailə qurmaq anlayışını düşünür ki, mənim xarakterim, tutalım ki, mən məsələn deyək ki, balıqamsa, mən məsələn deyək ki, xərçənglərlə yola gedə bilmərəm, əkizlərlə yola gedə bilmərəm. Balıqların əkizlərlə bir yerdə olması ümumiyyət uyğun deyil, dalaşacaqlar. Bu bir. İkinci bir versiya var ki, məsələn, əkizlərlə şir ailə qura bilərmi? Yox. Şirlər parçalayar. Əkizin 2 dənə fikri var, 2 fikirlidir. Gah onu düşünür, gah bunu düşünür, qərar verə bilmir. Amma şir nədir? Hədəfə çatmaq, fikri əldə eləmək, hakimiyyətə ələ gəlmək. Bu şirin keyfiyyətləridir. Amma bu şəkildə ailə quraram, uyğun gələr, uyğun gəlməz anlayışları, hər şey Allahın qədərinə bağlıdır. Əgər biz hər bir şeyimizi bunların üzərinə qursaq, biz o zaman qədərin nə olduğunu unutacağıq. Yəni biz bir şey yaddan çıxardacağıq ki, bürclərlə mən bütün həyatımı sərf eləsəm, yəni hər gün o bürc falına baxsam və bu bürc falından həyatımı qursam, bu məndə psixi bir xəstəliyə gətirib çıxarda bilər. Çünki Allah Teala hər bir insana bəxt və talih verib, o da Allahın özü bilir. O zaman insan qədərinin əleyhinə getmiş olur. Dəyərli bizim tələbələrimiz, qonaqlarımız, bürc haqdır, var. Bürclərlə hərəkət eləmək olmaz. Çünki bürclərlə davamlı hərəkət eləyərsənsə, sən onun artıq ağır bir xəstəliyə düşər ola bilərsən. Necə ki, insanlar bəzən yuxularla hərəkət edirlər.
Yuxuna hər yatır, o yuxuda onu görür, gedir filan kəsi döyməyə. Yuxuda görmüşdüm, döyəcəm səni, gəlib döyür.